Dümenle temperatur prosesinin, temperatürün deməli, təsiri var. Rütbed, şifaya kadar mesin təsiri var. Bunu önceden bir şey var da, anlik içinde. biz işte canlak İzmir su alan, e, kısaca bitkiler su alan mlaşbetlerde, onları biz necə bölürdük? Safit bitkiler, hidafit bitkiler ve mezafit bitkiler. Su seven bitkilere, su seven bitkilere bunlara biz gidafit hidros, hidros su demekti. Suya kifayet kadar olan bitkilere biz ne derdik? Biz derdik hidrofit bitkiler. Hansı bitirler bunlar? Ayrıca trafik zonlarda bitirler. O da rütübe kifayet kadar çoktu ve onların suya telabatı kifayet kadar çoktu. Ve bu yüzden onlarda kifayet kadar uygunlaşmalar var. Suya telabatı olan organizmde hiç var yarpak şeklini değişmez. Onun yarpağı iyi olar, iyi olar. Ağaçlıkların sahi kifayet kadar çok olar ki, kifayet kadar Fəhləni yəbilsin, buxarlandıra bilsin. O suyun buxaladı başı qeyri var. Ona biz nə dedik? Transpirasiya. Onun bir xeyri olur ki, yarpağın səti soyur, iki kök tezliyi yalanır. Və əmin kök tezliyi insanlar bitki torpaqdan həm su və mineral duzları, yəni özünə lazım olan su, mineral və mineral duzları niyə qəbul etmiş olur. Sevəmliklər. Onların adətən kökü torpağın dərin qatlarına getməz. Çünki onlar ümmi torpaqlarda bitirlər adətən. Onu görə tropik zonada bir az zaman keçirib o zonlarda deyəcəm sonra. Orda məsələn 2 nömrəli sayı ən çoxdur. Ən çox 2 zonu, 2 tropik zonlarda rəscandir. Kökül topuğun dərin qatlarına getməyə ehtiyacı yoxdur nələn. Çünki üst qatda kifayət qədər qidalı məhsullar var. Amma əlavə yenə köklər kifayət qədər yanlara doğru olurlar, şaxərləmiş olurlar. Yarpaq şəklini dəyişməz, yarpaqları böyük olar və və külü ikisi. də də su buxalandı. Bəs mən sizə yazdım saldım kələm bitkisini. Kələm bitkisində həm altdə, həm də üstdə ağacıqlar arasə gəlir. Və həm də o insanlar da kifayət qədər suyu buxalandırmaq lazımdır. Bu buxalandı bilir. Vaxtı səvit bitkiləri bunu nəyin? Səvit bitkilər əsinə, səvit bitkilər əsinə suyun azdığına dözünür bitkilərdir. Yəni ola elə yerdə yaşayırlar ki, orada suyun miqdarı çox olmur. Və onlar suyun azlığına qarşı, suyun azlığına qarşı necə oldu? Dözümlü oldu. Amma bu dözümlü olması üçün onlarda bir çox uyğunlaşmalar olmalıdı. Lazım ki bu bitkilərin böyük əxlatı, böyük əxlatı səhra deyilən bir zonada yaşayır, harda yaşayır? Səhra deyilən bir zonada yaşayır. Və bunlarda yarpaqlar aytdan formasını dəyişib. Kaktus, dəvət tikanı yadıca gəlir bunlar. Bunlar demə yarpaqların dəyişirlər. Gövdələri su saxlama qabiliyyətinə malikdilər. Nə malikdilər? Görünə su saxlama qabiliyyətinə malikdir. Hətta onların gövdələri fotosintez etmək qabiliyyətinə də malikdirlər. E, torpağ kök, torpağın kifayət qədər kifayət qədər dərin qatlarına qədər gedir. Kifayət qədər dərin qatlarına qədər gedir. Əlavə köklər zəyi müşafi edir, amma əsas kök kifayət qədərə gedir, dərin qatlara gedir. Yeraltı hissəsi daha böyükdür üstsə. Nəyinki yerüstü hissəsi Bu bitkiler ne deyirlər? Kisafit bitki deyirlər. Bunun başka adlandırması var? Var. Sukulet bitkiler deyirlər. Yani suyun azına karşı davamlı olan bitkilere ne deyirlər? Sukulet veya da kisafit bitkiler. Bir de var mezafit bitkiler. Mezafit bitkiler yer yemişler. Mezafil yarpaq demektir. İşte de bilirsiniz. Mezafil. Mezafil biz yarpaq ailesiniz üzere tuturuz. ailesi o hissedilir. Bu mezafil deyirlər. Məhz avit bitilərlə aitəm. Bunun ikisi, o, ikisi arasında keçid bir forma nəyin təşkil etmiş oldu? Nə suzu çox sevir, nə də suyun azına qarşı nədir? Dözümlüdür. Bademar rütubət faktoru var, işıq faktoru var, temperatur faktoru var. Am mənə desələr ki, bu canlıq qəzmə gedən prosesləri nə nə tənzimləyir? Daha doğrusu, gedən proseslərə ən çox nə təsir edir? Desələr dik baxışdan insanın ağlına gələn temperaturdur. Amma yox, temperatur yox. Fotoperiodizm. Nə də fotoperiodizm. Canlına qəzbanın günün uzunluğuna qarşı verdiyi cavab deyesəsinə, canlına qəzbanın günün uzunluğuna qarşı verdiyi cavab deyesəsinə nə deyirlər? Fotoperiodizm deyirlər. Günün uzunluğuna qarşı verdiyi cavab deyesəsinə fotoperiodizm deyirlər. Məsələn, bu baxımdan bitkilər ola bilər qısa günlü bitkilər və bir də var uzun günlü bitkilər sağ günlü və uzun günlü bitkilər temperatur faktoru rol oynayır, amma əsas faktor gülün nə idi? uzunluğudur. Ona görə reaksiyə də adlanır fotoperiodizm adlanmış olur. Deməli biz nə öyrəndik? Nə ilə məşğuldu bu məsəl? Ekologiya həm canlılar arasında olan münasibət formulalarını öyrənir, həm də canlı ilə xarici pənd arasında əlaqəni öyrənir və təsir öyrənir. Hansı faktorlar işıq temperatur, rütubət, bax bu, bu faktorların canlı qazmaların niyə təsir etdiyini öyrənən sahədir. Aididimi? Və bu kompleks anda oikos ümumiyyətlə ekoloji oikos yaşayış yerdimidir. Bir dəfə deyir ki, bu canlı qazmalar arasındakı yalnız münasibət formulalarını öyrənirsiniz. Yox. Həm canlı, həm də ona təsir edən xarici bu təsirlər nəyidir, öyrənə deməli elm saidi. Və belə mən dedim. Canlar arasında deməli müasir vəğləri var. Qarşılıqlı fayda əldə edən, əsaslanan hər ikisinin faydalandığı simbioz hərzli və ya da mutualizm deməyolar. Ona mutualizm deməyolar. Komensalizm var. Biri, biri qazanır, biri neçbecnədir. Amensalizm var. Birini misal üz yanladır, bilincəcə məsələn, məsələn tutaq ki, vercin olmaya bilərlər. Məsəl üçün tutaq ki, ot bitkiləri ağac bitilən altında bitəndə Ot biçisi şey ziyanlıdır da çünkü güneş eniştesi orada kürlü midada ne olur? Düşmür. Kürlü midada düşmür. Ve ondan ot az de şey verici değil. O çünkü de şifaya kadar neyin yeri? Üzüm maddeni götürebilir. Şifaya kadar demelik götürebilir. Komensalizmde bir taraf budur, bir tarafıza verici olmur. Avinsalizmde ee, daha doğrusu bir taraf ziyan, bir tarafına hayırdır. Komensalizmde bir tarafına xeyirli, bir tarafına ziyanlı. Orada ne misal çektim ben? Heyvanlar tarafından tohumların yayılması. Misal için bu, heyvan için bir heyri e, Ziyanı yoktu ama bitki için o neyini ne, yayılmış olur. Ve bir de var, ikisini de ziyanlı işleyen. Mesela Şirin'in falan yarısında, Bəbir'in hepat arasında. Bunlar ikisi de yırtıcıdır. Ve bunlar arasında ki münasibetler ikisini de ziyanlı işleyir. Keçi boyun koyun arasında. Çünkü ot sayısı lazımdır. Bak, böyle de var. Hər ikisinin ziyanlı olan, birinin ziyanlına birinin xeyrinə olan, hər ikisinin faydalandığı, birinin heç verdi olmayıb təsir etməyən digər isə ziyanlı olan. Amma bunlar hamısı canlılar arasında nədir? Müasibət formulardır və onlar izah olunur. Mən mutualizm, mutualizm simbioz nəvəzi bilərsiz, komensalizm və amensalizm. Aydın oldu? Və canlıq ekosistemə deməli faktorlar. Onları deməli öyrəndik biz. Deməli ekoloji sistem ona Bəzən biogeosfırs deyirlər. Ekosistem və ya təbiəti biogeosfırs. Bunu belə də adlandırırlar. Bə ekosistemdə 3 amil olur. Ekoloji, yəni daha doğrusu abiotik amilləri 3 qrupda biz sistemləşdirə bilərik. Bir abiotik amillər dediyim işil, temperatur və s. vələhə bir biotik amillər dediyim nasifət formaları və 3 antropogen amil. O nədir ə? O insan faktorudur. İnsan hə təbiətdəki proseslərə təsir edən ən ali deməli varlıqdır. Özü əsl alarda, əsl alarda da sağlam ekosistemə ən böyük ziyan vuran primatlar də sizə, o cümlədən onun səsində olan insanlardır. Çünki o faydalanır, ondan götürür. Bu ekosistemləri dəyişmək üçün də olan və özü də ekosistemə itmə qabiliyyətinə məhlik olan kinli insanlardır. Biz ki, insanların yaratdığı o sistemlərə ağrısız deyirlər və o məsələdə biz biraz nə müzakirə edəcəyik. Yəni bir var təbii biologiyunuzlar, bir də bir dənə, bir də ə, deməli insanın yaratdığı, süni yaratdığı deməli ağrılı sənçlər. Və bunların arasında müqayisəsini biz ə, müqayisəsini biz edəcəyik. Bir də var biasvir. Sınaqda deyəsən düşmüsün, bir nömə hansı sınaq idi? Bu yaxınlarda deyəsən Biosfer məsələn yazmışdılar ki, abiotların böyəkləyi biosfer canlıların ibarətdir. Yox. Yox. Biosfer hə canlıların biokütləsi və plus cansız amillərin kütləsindən ibarətdir. Biosfer təsir canlıların deyil. Biosfer təsir canlıların deyil, həm də orada olan cansız amillərin biokütləsindən ibarətdir. O ali bir quruluş fayedidir qran canların bizə yaşayışını əsvət edən ən yüksək ən yüksək nədir? Səviyyə sayrı nə? Biosfera. Biosfer. Biosfer. biosfer.